Azərbaycanda yanvar ayından etibarən başlayan koronavirus əleyhinə vaksinasiya prosesi könüllülük prinsipi ilə davam edir. Həkimlər qeyd edir ki, Ramazan ayının başlanğıcında vaksin olanların sayında azalma müşahidə olunub. Lakin tibb işçilərinin vətəndaşlarla profilaktik söhbətlərindən və peyvənd olunmanın orucluğun dini ayinlərinə ziddi olmadığını bildirdikdən sonra yenidən peyvənd olunanların sayında artım qeydə alınıb. Bir sayda şəhər poliklinikasında ümumiyyətlə vaksinasiya çox aktiv gedir. 5000-dən artıq əhalimizi vaksinasiya eləmişik. Hal-hazırda da deməli 40 yaşından yuxarı əhali arasında vaksinasiya davam eləyir. Hər gün minimum 100-125 150 nəfərə qədər adamı vaksinasiya eləyirik. Düzdür, orucluğun başlanması ayı ilə əlaqədar bir balaca vaksinasiya gəliş aşağı birinci, ikinci, üç günü tamam düşmüşdü. Az adam gəlirdi. 60-65. Amma indi hal-hazırda hər gün 100-125-130 nəfərə qədər adam vaksinasiya gəlir. Hal-hazırda saat 11-in yarısıdır. 27 nəfər adam vaksinasiya olunub. Gün ərzində yəqin ki, bu vaksinasiya olunanların sayı daha da artacaq. Bu da bizim sahə həkimlərimizin əhali ilə aktiv danışığı, marifləndirməsi oldu. Çünki elə bilirdilər ki, orucluq ayının başlanması ilə əlaqədar deməli, icazə yoxdur ki, vaksinasiya olunsun. Həkimlər əhali ilə danışandan sonra ki, vaksinasiyanın orucluğa heç bir aidət yoxdur. Ona görə ki, bu ağız boşluğu ilə aidatı olmayan bir əgər inyeksiyadırsa, dəri içərisinə, əzələ içərisinə vurulan iynədirsə, onun heç bir orucluğa aidatı yoxdur. Ona görə əhali arasında danışığımızın nəticəsi olaraq əhali vaksinasiya olunmağa gəlir. Biraz ehtiyat elədim allergiyaya görə. Ona görə indicə aldım. İndi hər şey yaxşıdır. Çox yaxşıdır, çox razıyam, Allah razı olsun. Qeyd edək ki, ümumilikdə 1.337.380-dən çox insan koronavirus əleyhinə peyvənd olunub.